Hə, ya da, salam aleyküm ça. Əvvəllər qaz evdə olanda o prestij idi. İndi tərsinədir ça. İndi odunla, təmiz odunla evi qızdıra bilirsənsə, evdə nəsə pişirə bilirsənsə, bu artıq prestijdir. Hə, gəldi bizim çuqun, hara götürdün? Sobalarımız, odunu attım belə, spişkanı qoy, yandırdım belə. Qəşəng qızına bax. Üç tərəfli şüşəli, təmiz çuqun, maşinak böyük bizim fırınlı gəldi. Erendemir brendinin təmiz çubuğun sobaları. Bax, açırsan burada qəşəng. Qoydum burada xərək çörəyi, pizza, julien, lüboşi, duxovka, təbii duxovka, təbii odunla evdə, villada, böyük evin varsa, bağ evin varsa bu mütləq olmalıdır. Hamıya nəsib olsun, içi mən daxil. Deməli, bax, burada boru qəşəng təşkil edirik. Çıxardırsınız bayrağa. Yandırırsınız, bax. Oda baxa-baxa, canım. Buradan çək, oda baxa-baxa belə çək. Kofe çək, burada skameyka, nə biləm, krestovu qoyursan. Evi ot kimi, plus da ki, burada pişir nə istəyirsən, özü başqa bir klasik gözəlliyi verir. Bu maşinat, yaxından şey var, bax, özü bütün dökümdür. Erendemir brendinin birbaşa zavoddan gəlir. Bütün detallar, bəzi olur sobalarda, dəmir demir o bu tərəfində. Bu bütün qarışıq hamısı çuğundur. Dökmə çuğun, maşinat, super bir şey, klasik ayarları ilə, bax, burada ayarlar belədir, bax. Bu paddonu qoymuşlar ki, götürmə rahat olsun. Odun atırsan qəşəng, bax belə. Başqa aləmdir canım. Qiymətlər əladır. Ən münasib həmişə olduğu kimi bizdədir. Bunlar gəldi. Hələ gec deyil. Gəl götür, apar canım.